Dinlədiyinizin içinə yayınmasın. Efirdə Komyurtonda əziz tamaşaçılarımız və bugünkü verilişimizdə biz yenə də Azərbaycan musiqisinin əsası olan muğamımızdan danışacaq və gözəl böyük bir məmuniyyətlə muğamımızı deneyəcəyik. Gəlin bugünkü qonaqlarımızı sizə təqdim edim. Bugünkü qonağımız Milli Konservatoriyanın muğam kafedrasının müəllimi Rafiq müəllim Musazadə. Rafiq müəllim, xoş gəlmisiniz. Bizim sevilən xanəndəmiz Milli Konservatoriyanın həmçinin yenə də müəllimi Qəzənfər müəllim Abbasov, siz də xoş gəlmisiniz. Tarda müşahidə edəcək Milli Konservatoriyanın müəllimi Valeh müəllim Rəhimov. Valeh müəllim, salam. Kemançada isə Toğrul Əsədullayev. Toğrul, səni də salamlayıram. Hər biriniz xoş gəlmişsiniz. Necəsiniz, Rafiq müəllim? Çox sağ olun. Və əziz tamaşaçılarımız, yadınızdadırsa, yadınızda deyəndə elə keçən həftə biz rast muğamla danışmışdıq, rast muğamını dinləmişdik və rast muğamı ilə bizi Rafiq müəllim yaxından tanış etmişdi. Amma vaxt az olduğuna görə, yəni muğamımız yarımçıq qaldı, bir çox şöbələrimiz ifa olunmadı, onlar haqqında biz danışmadıq. Bugün biz yenə də rast muğamının davamını dinləyəcəyik və əlbəttə ki, bu şöbələrlə tanış olacaq. Rafiq müəllim, keçən həftə hansı şöbələri biz danışmışdıq, hansı şöbələri keçən həftə biz rastın bərdaşdını, yəni bərdaş Novruz Rəvəndə ilə başlayır. Novruz Rəvəndə də yəni yeni günün, yeni baharın gəlişi ilə əlaqədar bu ad, bu şöbə yaranıb. Sonra 2-ci maya rastı, 3-cü üşşaq şöbəsi, yəni ki, aşıq-məşıq deməkdir, yəni 3 aşıqın bir-birinə soru-sual etməsidir. 4-cü Hüseyni şöbəsidir, yəni bu da ərəbcəmiz mənası gözəl deməkdir, bu insan adıdır. Vilayəti, dilkeş, qəlb oxşayan, bir də kürdü şöbəsini dinlədik keçən həftə. İndi hansı şöbələr qaldı? İndi ondan sonra Şəstey Fars, Əraq, Pəncəyah, Raşıqarayı, Rastayaq bu şöbələr. Və mümkündürmü, yəni keçən həftə biz dinlədiyimiz şöbələr yığcam şəkildə də olsun, bəlkə bir çox tamaşaçılarımız proqramımızı izləməyiblər. Bəli, çalışaraq ki, Qəzənfər müəllim yığcam şəkildə də olsa, onları göstərsin, sonra ardını biz danışıb ediləcəyik. Buyurun, Qəzənfər müəllim, deyirik sizə. Al sazı, çal sazı, et nazı, teller oynasan. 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 Musiqiyyə
nasıl şikayetler var? Musiqiyi zövqünə o kəs ki deyildir vaqiyyət. Bu büsatın nə bilir, kim nə şərafətlər var? Yəzək nəmənə Musiqi məclisinin türfə əlamətləri var Cuşudum, gör ki necə cansuz hekayətlər var Musiqi zövqünə ol kəs ki deyildir vaqif Bu büsatın nə bilir, kim nə şərafətlər var Hesab etmə, əgər arifsən Gör ki, məhrullər əlindən Nə şikayətlər var O da bir gülkü siyah dilbərmə aludəsidir O da bir zülfü siyah dilbərin aludəsidir Ki sədasında pəri şanlı bişarətlər var Xarı zəm etmə sakın musiqi qadimlərini yamar Onların zövqünə gör ki, nə zəfətlər var Musiqi qəm dağıdır, zövq verir insanə Dərki qılmaz bunu onlar ki, səfahətlər var Musiqi qəm dağıdır Zövq verir insanə Ayaman, əmayan Yaraman, əmayan Ax, yaraman, əmayan Musiqi qəm dağıdır Zövq verir insanə Dər ki, qılmaz bunu onlar Ki səfahətlər var Yaraman, əman, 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 Yar, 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 əman, Yar, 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 əman, yar, Nəzr eyləmişəm sən kimi bir yarım olaydın Nəzr eyləmişəm sən kimi bir yarım olaydın Öpüm qara xalım, o mənim karım olaydın Öpüm qara xalım, o mənim karım olaydın Nəzr eyləmişəm könlümü zülfündən alaydın Qurban eləyəm, cuşi çeşmində çıxadın Qurban eləyəm
eləyəm yox, ey çeşməndəki xanə. Olmaz belə qamət, belə gərdən, belə sinə. Olmaz belə qamət, belə gərdən, belə sinə. Bəh-bəh, nə deyim şükür Xudanın kərəminə. Bəh-bəh, nə deyim şükür Xudanın kərəminə. Bəh, bəh, nə deyim şükür Xudanın kərəminə. Bəh, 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 nə deyim şükür Xudanın kərəminə. Diqqətlə düşün, gör nə məharətlər var. Musiqi zövqün, musiqi zövqü hülakülərə təsir etmiş. Oxu tarixi düşün, gör nə rəvayətlər var. Aman əyyar. Hülakülərə təsir etmək. Oxu tarixi düşün, gör nə rəvayətlər var. Məscid əhli nə bilir musiqi zövqün vahid. Məscid əhli musiqi zövqün vahid, çünki cahildilər, olduqca cəhalətlər var. Aman, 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 bedaya dəyəman, aman, yarım, aman, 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 canı. Thank you.
biz bir qata tutiye şirin sənlərik öz nəğməmizlə zinəti sərv çəmənləri gülüzlülər təranəmizin həsrətin çəkir bağ vətəndə bülbülü xoş nəğməzənlər yaydad aydad bədədə Həmişə xəlqimizin xatirindədir Vahidə yoxsa ruh ilə həm vətənləri Yaman əman əman Qədad əman əman Yarım əman əman Canəyəm əman əman Axtiyar həy Ya Yəni, qısa şəkildi, amma görür, bu qədər çəkdi. Və çox maraqlıdır ki, bu rast muğamı üçün hansı bəstəkarlarımız müraciət edib, notu alınır, bu barədə bizə məlumat verərsiniz? Bəli, bu böyük problemdir. Yəni ki, rast muğam, bizim bilirsiniz ki, bu muğam anlayışı, yəni ki, qədim dövrdən bu şifahi xalq profesional ənənəyə əsaslanır. Yəni ki, bu şifa halda bir-birini əsrdən əsrə ötürülüb ifaçılar, sazanlar tərəfindən artıq ehtiyac duyulurdu. Yəni, notu köçürülməsi barəsində. Odur ki, şəxsən Üzeyir bəy Hacıbəyev 25-ci ildən etibarən bu məsələni qaldırır və ilk dəfə rastlı nota köçürən Müslüm Qaymayev Qurban Primovun çalısına 28-ci ildə bir nota köçürür, lakin naməlum səbəblər üzrən o nəşir olunmur. Yenə bu rast muğamına Maestro Niyazi 35-ci ildə müraciət edir və Cabbar Qaryağdının səsi ilə onu vokal instrumental şəkildə nota alır. Yenə o işi üzü görmür. Nəhayət ki, 1936-cı ildə Zakir Bağırov, Tofiq Ülev və Zakir Bağırov tərəfindən Mirzə Mansurovun çalıqsının 3 muğam nota hazırlanır və çap olunur. İndi yenəcəndə o muğamlar durur bizim kitabxanalarımızda. Biri rastdır, zabıl, siyahdır və dükkah muğamlardır. Ondan sonra yenə 43-cü ildə bu rast muğamının Zülfü Adıyazəlovun bizim hörmətli müğənnimiz, xanənəmiz Zülfü Adıyazəlovun ifasından 43-cü nota alınır. Və nəhayət ki, rastı maestrin yazı rast simfonik muğamı yaradır ki, dünyanın bir çox ölkələrində müvəffəqiyyətli ifa olunur. Gözəl. Və 60-70-ci illərdə Nəriman Məmmədov bunu Əhməd müəllimin ifasından, ifasın, yəni onun məktəbindən qidalanaraq onu rast muğamını nota köçürdür. Və hazırda da yenə çox bəstəkarlar bu rast muğamına müraciət edilir. Aydındır və əlaqə telefonumuzu gəlin xatırladırmaq tamaşaçılarımız 97-72-74 suallarınız olarsa bizə zəng vura bilərsiniz. Hal-hazırda isə reklam fasiləsi gəlir, sonra söhbətimizi davam etdirəcək. Müzik
proqramımız davam edir əziz tamaşaçılarımız və bir də xatırladıram ki, bu gün biz Rast Muğamını danışırıq və Rast Muğamını dinləyirik. Və növbədə gələn hansı şöbə gəlir? Şikəstəy Fars, Xəzəstəy. Rafi Məmiş, Şikəstəy Fars biz bildiyimizə görə Seygah dəstgahında da var. Elə deyil, edə bilmək? Bəli, Seygah ladında qurulur, əsasən demək, Seygah ladındadır. İndə əgər söz, sual verdi Şikəstəy Fars, O, əvvəl bilə görə şikəstə özü nə deməkdir? Şikəstə sınıq, qəlbi qırıq deməkdir. Yəni ki, bir insanın acı taleyini, onun qəmini, qüssəsini musiqi dilinə təcəssüm etdirən ifadə vasitəsidir. Bu şikəstə özü aşıq musiqi yaradıcılığında əmələ gəlib, yaranıb, təşəkkül tapıb, inkişaf edib. Əvvəla bu, yəni şikəstəyə fars deyəndə bu fars şikəstəsi deməkdir. Bu fars şikəstəsi başqa şikəstələrimiz kimi 19-cu əsrdə sərbəst ritmik xüsusiyyətə malik olub, ayrıca da ifalınırdı. 19-cu əsrin axırlarından, artıq 20-ci əsrin əvvəllərinə şikəstəyə fars mühüm bir şöbə kimi deyərdim mən, muğamlarda ən əsas rast tipli qəbiləli rasta, bəli, bunlarda İfa olunurdu, amma yenə ki, burada daha da qərarlaşır, möhkəm yer tutur, yer tutur. Dili xoqəsdə ilə də əvvəl olunur. Bəli, indi onu da deyəcəyəm, mərkəzi şöbələrdən birinə çevrilir. Hətta mən deyərdik ki, muğamın dəstgahın ümumi kompozisiya inkişafına səbəb olur, artımına. İndi bu xoqəsdə məsələsi, yəni ki, bu şikəstə ifasına xoqəsdə bir pərdədə, eyni istinad pərdəsi, eyni lad intonasiya xüsusiyyətinə malik şöbələrdir. Bunlar bəli, bunlar da yəni fərq ondadır ki, amma instrumental çalğı ifasında, hətta bu Xocəstəni həmişə qədimdə də onu solo ifada çox istifadə ediblər. Hal-hazırda da bəzi bizim o tarzənlərimiz, o Xocəstəni bilən tarzənlərimiz ifa edirlər televizirdə. Xocəstə, bilirsiniz, özü mübarək, uğurlu deməkdir. Onun ən gözəl ifadəsi Mirzə Fərəz Rəzay olub, bizim örmətli bəstəkamız Ağbaz Rəzavən babası. Yəni, o bizim indiki muğam məktəbimiz də, elə Mirzə Fərəz Rəzavən qoyduğu məktəbdir. Onun Xocəstəni gözəl ifadəsi haqqında həm Mirzə Mansur öz xatirələndə, həm də Kamil Məlim, Əhmədov öz xatirəsi çox gözəl qeyd edir. İndi biz, Allah qoysa bu... Dinləyəcək. Gənc telefon zəngimiz var, qabul edəyək. Alon. Axşamınız xeyr olsun. Salam aleyküm. Buyurun, Arif bəy, dinləyirik sizi. Ümumiyyətlə, mən muğam barədə öz fikirlərimi bildirirəm. Çox gözəl rast barədə məlumat gedir. Amma çox təəssüf ki, çox vaxtlar bu, məsələn, muğamı üstündən keçirlər. Məsələn, rahat muğamı getdi sizdə. Mən öz sualımı verdim, çox təəssüf, ikinci dəfə mən təzdən vaxt olmadı, olurdu, mən müraciət edeyim, fikrimi bildirim. Deməli, orada bunlar, bəzi sənətkarlar deyir ki, bu şöbə, güşə, məsələn, muğamda güşə lazım deyil, amma əksinə elə güşələr var ki, o şöbələri tamamlayır. Onda belə demək lazımdır ki, elə Mirzə Hüseyn Seygahı Mirzə Hüseyn adı ilə yaranıb, bir nəfər şəxs yaradıb bunu. O, belə çıxır ki, onda biz həmin muğamı qəbul eləməyək. Sonra, məsələn, Seygahda Qədir Rüstəmovun sona bülbüllərdə vurduğu Seygah xalları var da. Onu heç bir xanəndə ifa eləməyib indiyə kimi. Yəni, o çoxdan həmin güşə, Qədiri güşəsi kimi mələgər xalq onu qəbul eləyər. Yəni, ümumiyyətlə, o Asəf Zeynalıda işləyən o 40-45 ilin müəllimləri, Çox təəssüf ki, Rahan muğamının üstündən çox sükudundan keçdilər. Lazımdır, muğamın lazımdır. Minnətdar. Şöbələrinə də varmaq. Bəli, tamamilə doğrudur. Çox sağ olun, Arif bəy, telefon zənginizə görürüz istəyirik. Yəni, vaxtımız çox azdır. Ona görə, qısa şəkildə suallar olsa, qısa şəkildə bu tamaşaçının mən zəngi yadımdadır. Bəli. Düzgün məsələ qaldırmışdı. Yəni ki, bu rahabır. İndi biz bəzən görürsünüz ki, 40-45 il ərzində nə olub, ondan əvvəlkinə varmırıq. Yəni, ona diqqət doğrudur. Rahab çox böyük, 18-19 güşələrlə ifa olunurdu. Bu zamanın dövrün tələbi ilə, yəni ki, bu ixtisar olunma da 25-ci, 26-cı ildən sonra oldu. Bir şöbə görürsünüz ki, orada 3-4 cümlələrdən ibarətdir. O cümlələrin adları var. Ancaq deyilmir. Ta ki, Mahiyyə İrasda Həm orada çəkəvək var, mücrü var, gərdəniyə var. Bax, bunlar deyilmir, ümumiyyətlə bir mahi rast deyilir. Yəni, bu tamaşaçının maraqlandı ki, o şöbələr niyə deyilmir? İndi
gələcəkdə bu yerdə yəni biz hər dəfə ayrı-ayrı muğamşunasları dəvət edirik. Xanəndələr dəvət edir, hərə öz fikrini yerimizə bildirir. Buyurun, dinləyirik sizi, Qəzənfər müəllim. Baş düzəldəyəm mən kimi həyəyəm Göz tökər sözlü qədim Kin özüm zülmü yolum Çaşdım sitəmkar edədim Şəhsəyə farsı ifa edirsə, tarzən Xoca Səxalları vurur cavabında. Eşqimin mühümlünətinə pünhayan müptəlayan idim Oldu faş aləmdə bu, mən öylə kim yara dedim Ucbatında yan mən sənin Söylədi evdən mi gedim Üst tutaq biz ələ gəl Seyri gülüzərə dedim Tutdum əziz yardan Hər qədər tutdum əziz yardan Yenə tənə yedim Yandırıb bağrım bölüb Alçın cigər parə dedim Ya Əli, oldur sənəm bu rəsmə qoy Səcdə yedim, çoxları təsdiq edib Mən hangi dində orə dedim Ayar, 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 ayar Əraq şöbə. Və Əraq şöbəsindən əvvəl Xavərən şöbəsi qalmış. Xavərən şöbə, bəli, olub bu proqramda. Bəli, 25-ci il proqramda olub, sonra ixtisarı çıxıb. Xavərənin bir missiyası var, yəni ki, bir rolu nədəndir? O vaxt ifa edirlər ki,
O Xavaran şöbəsi Ərağa deyir, sonra yenə şəxsi parça qeydir. Orada xanəndə öz sesini yoxlamaq üçün Ərağda, yəni necə işləyəcək, işləməyəcək, o Xavaran şöbəsi o missiyanı orada ona görə yerinə yetirir, Ərağa toxunur, qeydir. Amma indi birbaşa xanəndələr şəxsi parça ifa edib, sonra təslimlə birbaşa keçirlər Ərağ şöbəsini. Bəs Ərağ nə deməkdir? Ərağ, bilirsiniz, o yəni mənası... Şəhər adı deyim, yer adı deyim, məkan adı deyim. İranda Ərağ şəhər var, ondan götürülüb. Çünki bir çox muğamlarımızın adları, məkanla, yer adlarına bağlıdır. Ərağ şöbəsi də İrandakı şəhər adı ilə qəbul olunur. Bəzi yerlərdə, yəni İraq da gedilir. İraq ölkə adı ilə bu mübahisənin məsələdir. Ancaq əgər ki, İranda o bəzi şöbələrimiz var, o şəhərlər var, Zabuldur, Nişapurdur, İsvanəkdir, Şirazdır, Ərağ da onların yaxınlığındadır. Elə qəbul eləmək olar ki, Ərağ da elə o şəhərin adı ilə götürülüb, Ərağ şöbəsi. Beləliklə, Ərağ şöbəsində yenilir, deyilmə? Bəli, Ərağ şöbəsində, bəli. Minnətdarı, buyurun. Ərəqdən sonra pəncigah gəlir və sonra Rıraq. Pəncigah da 5 bürcül, 5 gülləli deməkdir. O da əvvəllər bu muğamlar elə indi də İranda rast pəncigah adlanır. Bu mühüm yerdir. Mayenin bir oktava yuxarıda başqa səpqidə səslənməsi deməkdir pəncigah. Və hətta Azərbaycan alimi 16-cı əsrdə Mirzə Bey Cənubi Azərbaycandan o pəncigahı belə qiymət verir ki, rast, dastəsgahı dünyanın bir şərtidir, pəncigah onun əsas şərtidir. Yəni, pəncigahın bu rolu deyil, pəncigahsız rast tamamlanmır. Ondan sonra rak gəlir, rak özü, rak kim bizə 5 növü məlumdur, amma indiyənə qədər, indi hər şey gerik adı ilə deyəsən, o vaxt Sovet dövründə qoymurdular, rakın adları var idi, rak Xorasanı, rak Abdullah, rak Kəşbir, saf rak. Onu sonra döndərdilər, böyük, kiçik rak elədilər. Amma indi demək lazımdır, rastda ifa olunan rak, rak Xorasanıdır. Yəni, rakın mənası bir növrə əsas dayaq ədəbiyyatlarda qeyd olunur. Amma rakə varlıqda onun funksional
baxın vəzifəsinə baxanda həmişə dönmədir, əyilmədir. Yəni indi Rakda ifalanda bu maye tərəf dönmədir. Bu da ki Rakin bir mənası da var. Rakey, ruki, namazda əyilmə. Bəli. Əyilmə, rukiyə gedirsən. O bu funksional baxımdan bax bu rakilər hamısı bu vəzifəni yerinə yetirir. Yəni bünövrə əsas burada, yəni ki axı bu bünövrə əsas rak götürülməz. Bünövrə əsas muğamın mayesi götürürlər, istinad pərdəsi götürürlər. Bu rak bu rol oynayır namaz. Ancaq bu baxımdan yəni ki bu əyilmə bu indi görürsüz pəncəyətdən rakı deyən kimi necə maye doğru emmə başlayır. Rəf, mən biz dediniz ki 5 növ mövcuddur. Bəs bu ayrı-ayrı növlər ayrı-ayrı muğamlarda ifa olunur. Eləsi var ki ikisi də bir muğamda ifa oluna bilir. Bəli. İndi dair hamısı məsələn proqramlarda rak adına gedir. Amma onun rak bir adına yəni rak Abdullah deyir, rak Xorasan deyir, rak Kəşmir. Bunlar müəyyən ifaçılar vali müəllim kimi mütəxəssislər bunları yaxşı bilirlər, başqa cavanlara da öyrədirlər. Buyurun, pəncəyəm. Bəs ənzil şöbə hansı şöbədir, Rafiq müəllim? Ənzil şöbəsi hansıdır? Hələ bu Rak ənzildir. Ənzil şöbədir. Bəli. Bəzi xanəndələr burada indi üzdal toxuyurlarsa, yax toxuyurlar, baxır o yerə, şəraitə. Yəni ki, bu vaxtlı dönümdə onları göstərmək olmur. Ancaq proqramla Rakdir. Bu pərdədə ənzil şöbədir bu. Bir də mayəyə qayıtmaq üçün hansı şöbədən istifadə edirlər? Ondan sonra qərai şöbəsinə istifadə olunur. İstifadə, qərai şöbəsinə istifadə edir. Keski mayədə. Gülşədir, bəli, o həll olunur, gəlir mayədə ayaq verilir, deyanılır. Buyurun, Qəzənfər müəllim, dinləyirik sizi. Thank you.
kim həvəs etsə əvvəlcə gərək dərsələrin dan əlindən Adım tədbir dərmanım Nə dersən ruzigarım Böylə mi keçsin gözəl xanım Gözüm canım əfəndim Sevdiyim dövlətli sultanım Yəzizləm Efendim, biz sizə minnətdarıq. Çox sağ olun. Çox xoş oldu doğrudan da sizin ifanızda rast muqamını dinləmək. Və bir çox telefon zənglərimiz oldu. Yəni, əziz tamaşaçılarımız üzr istəyirik, qəbul edə bilmədik. Çünki istədik ki, bəli, vaxt azdır, tam oxunsun rast dəstgahı. Rafi məm, çox sağ olun, gəldi proqramımızın sonuna çatdıq. Mən bilirəm, hələ ürəyiniz doludur, bir çox məlumatları bizə çatdırmaq istəyirsiniz. Biz ona görə üzr istəyirəm, çox qısa variantda oxuduq. Yəni, olduqca qısa variantda oxuduq. Bəli, aydındır. İcazə verin, biz də öz adımızdan. Aynes kanalının teleşirkətinin rəhbərliyinə, sizin redaksiya heyətinin bütün kollektivinə və şəxsən sizə öz minnətdarlığımızı bildirək ki, bu muğamları yad edirsiniz, təbliğ edirsiniz. Bu böyük işdir. Çox sağ olun. Bizim borcumuzdur. Sizə çox sağ olun. Siz olmasanız, yəni sizin köməyiniz olmasa biz bunu edə bilmərik. Minnətdarıq Rafiq, mən uğurlar arzulayıram sizə. Çox sağ olun. Və əziz tamaşaçılarımız, gəldiyi proqramımızın sonuna çatdıq. Növbəti verişimizdə, növbəti dərsimizdə görüşənə dək deyirəm. Musiqi zövqünüzü isə hər zaman olduğu kimi kamertonla köklüsünüz. Və sonunda bir təsniflə bitirək. Proqramımızı gözəl bir şey. Xalq mahnısı ilə təhlük. Buyurun, buyurun. Yeah.